Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, biz de şükür. Yaxşıyıq. Hərçənd ki, heç sevməsəm də zəps üstünə, videonun üstünə zəps eləməyi. Çünki danışa bilmirəm, rahat ola bilmirəm. Amma bu vlogu paylaşa biləcəyimdən əmin deyildim deyə belə səssiz bir kadr çəkdim. Dedim paylaşsam, belə montaj eləyərəm. Neyse, paylaşmaq qismət oldu. Orxan üçün tort pişirirəm. Bir dəfə açıqlamışdım Orxan yeni işi. Demişdim ki, bir dənə də tort pişirəcəm. Onda Orxan razı olsa paylaşsam biləsiz. Neyse, Orxanla razılıq aldım. Məh paylaşıram. 11 yumurtadan elə bir yumurta bisküvit hazırladım. Nətəri yarısını bir qaba, yarısını da bir tökdüm. 10 yumurtadan da olsaydı olardı. Neyse bilmiyorum. Bir tanesini artık vurdum. Haradasa bir 12-13 kaşık da un getdi içine. Bisküvitlerim de yaxşı çıxmışdı elə. Videonu da çekende o kadar sözüm olur ki, sonra zaps eləyəndə unuduramamısını. Bu silikonları da bunu bir de şarik eləmək için. Sağ olsun Vika qonşum verdi. Ondan istedim. Çünkü ben çok red hazırlayıram. Bir de yani bir iki dəfə top pişirmekten yani bunlardan da almaq istəmirəm. Bəlkə nə vaxtsa alaram, ucuz görsəm ama konditerka mağazında çok bahaydılar. Neyse qıymadım. Almadım. Aslında bu şarik eləmək üçün AliExpress'ten zakaz eləmişəm. Bir balacası. İndi gələndə sizə göstərərəm. O hələ gəlib çatmadı. Aslında 30-un aydı dastavka gəlib çatmadı. Mən de ona göre qonşudan aldım. Bu şariklerde de biraz ilk defa hazırladım. Neyse, yaxşı olmadı. Biraz razmirleri düz gelmedi. Kenarları kalın olmadı. Bir iki defa, aslında bir defa dondurup üstünden bir defa ikinci sloy getməliydim. İki defa elədim, ama üçüncü defa da geri eləyərdim. Kalın olardı, daha da kenarları tez kırılmayardı. Bisküvitlerim de geçe şişmişdi. Bu tvarojunlu peynirden 3 paçka deməli 1 kilo 200 gram deyə bilərəm ki peynir idi. Bu slivkanı ama çok az hissəsini istifadə elədim. Bir stəkandan da biraz artıq qənd unuydu. Da şəkər pudrası belə deyim. Onları çaldım. Hələ çalınır daha doğrusu. Mən də burada paqon formasında faliqa hazırlayıram ki üstünə glazur yaxam. Yapıştıram onun üstüne. Ama sonra hiç lazım olmuyor. Eziyetim elə özümə kalır. Hiç istifadə eləmirəm bunu. Belə. Bunların da üstüne glazur sürtdüm. Dondurdum, çıxartdım. Nəsə əslində yaxşı dediğim kimi hiç onun üstüne yapıştırmamışam. Onda hiç yaxşı durmazdı. Bunu da biri qopdu. Sonra yapıştırdım. Glazur vurdum ortasına yapıştırdım. Görürsünüz, yarısından da yarısını istifadə elədim slivkanın. Çox az. Çünki bərk olsun deyə krem. Yoxsa belə slivkası artıq olanda krem duru olur. Belə kremləmək rahat olmur tortu. Cılanarım da vişnəmin suyu çıxmışdı. Onu qatdım şərbətə. Belə şərbətlə də istadıram. Arasına da vişnə, bir də nektarin doğramışam. Bu aralarda da boşluqlarda nə danışmağa söz tapıram cüzü, nə də muska qoymaq istəmirəm qorxumdan, çünki muskan səsinə rezqi diskinənlər olur videoda. Mənim telefonumun səsi zəifdir, məlum belə danışanda zəif çıxacaq, amma muska nə qədər azaltsam da muskan səsini aniden elə qışqırır, oxuyur ki orada baxanlar diskinir. Sakitçilikdə uşaq yatdırıb baxanlar olur, onlara əl vermir. Ona görə də burada canımın dərdindən beləncinə danışıram. Bunu boyadım, o qədər xoşuma gəldi ki bu rəng, çox gözəl rəngdir. Belə deməyim odur ki, sözdə tapmasam danışıram ki muska qoymayım. Bir də elədiklərimi deməyə çalışıram da başa salmağa çalışıram ki, nə eləmişəm. Bu da benim tortumun son halı. Başka cürə koymuştum bayağı. Gördüm nesil yazıyla birisini hiç düz gelmedi. Qopardım.
Belə qoydum indi. İndi biraz uyğundur. Belə. Orxan mayor idi. İndi təzə bir ulduz gəldi. Polkovnik oldu. Mən də belə yəni polkovnikə qədər belə bir söz yazmışam. Başı çıxanlar, başı çıxmayan İndi düzdür, pagondan hər adamı da bilmir, amma bilənlər də birdən deyər. Burada polkovnikdir, burada da mən polkovnikə qədər belə bir şey yazmışam. Vəzifəsi dəyişildiyi üçün 5 ili tamam olmuşdu, mayor idi. Yəni 5 ildən sonra polkovnik. Vəzifəsini dəyişən kimi də bir ayın içində təzə zvaniyə gəlir. Belə o indi gəldi, bir ay demişdim sizə bir dənə tort bişirəcəm ona. Şirmək istəyirəm, olsa paylaşacağım, olmasa. İndi bunu da bir başdan səssiz çəkdim. Başından səssiz çəkdim. Hayır, izləyirsinizsə, zapsinə izləyirsiniz. İzləmirsinizsə də, izləməyə də izləməmiş olasınız. Amma çəkirəm. Belə. Orxan razılıq versə paylaşacağım. Yemək də pişirməmişdik. Qarışdı, mən toyuq aldım. Qənət aldım, daha doğrusu. İndi onu... Həmişəki soya soslu, ballı soya soslu pişirəcəm. Qoydum bəs tam çəksin canına. Gec pişirəcəm. Həm qəşək soslu canına çəkəndə ləzzət olur, həm də pişib sırazı yeyiləndə. Ona görə də Orxan canına yaxın pişirərəm. Yoruldum. İndi üzüm gördüm, dedim biraz yeyim. Susuzluğum keçsin. Bilmirəm, sən biləsin. Yenə bir faydalı bir... Məlumat yadıma düşdü, sizə də deyim. Üzümün dənəsini çeynəyəndə bir də yan istədim, sizə də deyim. Normalda bunu həmişə deyirlər ki, üzümün dənəsi çox faydalıdır, çox faydalıdır. İnanırsınız ki, heç elə də yemirdik. Düzdür, imenli üzümün dənəsini yox, imenli qara üzümü bu axır vaxtlarda işitmişəm ki, bizim, belə deyim də, orqanizmamızda olan arıqlanma bakteriyası, bildiniz də bakteriyalar haralarda olur. Orqanizmamızda olan arıqlanma bakteriyası ən çox üzümdədir. Ona görə də bu qara üzümü axır vaxtlar çox sevər olmuşam. Dənəsinə kimi yeyirəm. Belə, başqa şeylərə faydası var deyirlər, heç təsir eləmir. Amma arıqlamağın adını eşidən kimi zəhər də olsa yeyirik. Deməli, bizim kimin orqanizmasında arıqlama bakteriyası çoxdur. Yediyini tez həzm edir, tez metabolizması güclü olur. Deyirlər ki, hansı produktları yeyir, arıqlayarsın. Deməli, həmən o produktlarda da həmən o bakteriya çoxdur. Bakteriyanı çoxaldır insanın bağırsaqlarında. Deməli, nə imiş? Əsas o bakteriya imiş. Kimlər ki, deyirik, o yeyir, kökəlmir, bəxtəvərdir. Bax, o insanlar da, o bəxtəvərlər. Nəsə, bilməm. Yorğunluq başıma vurub, vacibli məlumat idi, yox. Kimis üçün vacibli idi, kimis üçün vacibsiz idi. Nəsə, verdim də, içimdə qalmasın. Thank you.
uşaqlar gəldilər və səhər 1 sentyabrda məlum simdilər, hazırlaşdılar. Ay, sen dırnaqlar. Ay, sen dırnaq, o yapışdırma dırnaqlardan bu arada yapışdırıbdı. Yer spəçi dırnaqlarını uzadıbdı, elə olub, yox, yapışdırma dırnaqdı. Belə-belə qalıbdı. Heç nə eləyə bilmir, gözünə başına çirir. Telefonla danışıram, mama ilə eşitdə. Gözümə cirdi, deyirdin, gözümə cirdi barmağım, eşitdim. Gözümə cirdi. Belə, Orxan əl gəl çıxmayıb, bunlar yesin. Orxan da gəndə tortumuzu kəsərik. Ayında mənim dilin atmıcım, bir dənəsidir. Oy, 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 oy. Ay, sən qoy prosta, elə bir ki, vilkalar, tarilkalar fərqlidir, nə fərqi var ki? Hələ heç bilmirəm ki, hamı oturacaq, oturmayacaq. Saat 9-dur, yəni axşam-axşam kimsə tort yiyər, bilmirəm ki, yemək. Orxandan icazə aldım və siz bu videonu izlədiyinizə görə məlum, Orxan icazə verdiyi üçün səkirəm. Mən tabi kariyyət yollar eləyirəm. Akuratla. Bundan mı yapıştırmamışım yaxşı. Bu birinci şəriklərimdə biraz çox qəşəng olmadılar. Buna ötüşdürmək olar. Bunlar birinci plyonkasını qopatmadan yapıştırmışlar. Qəşəng yapışmışdı. Amma indi biraz belə yumuşalıblar. Çünki şokolad eləmədən üstünə, promo kremi üstünə yapıştırdım belə. Gəlsinlər, kəsək də o. Papa, getir hadi bunları belə fleşiları qıyarək. Asad. Almağa ehtiyac olmaz onun. Bunu konditorski mağazindən bu arada peçatı gətirdim. Tezdən getdim. Hə, eləmə, əlvayə. Səhər-səhər getdik halayla konditorskiyə. Bunu rəspeçatı elədim. İnternetdən çıxar, tapdım şəkili. Belə. Bunları çoxdan zakaz eləmişdim. Bu glazuruydu, çoxdan zakaz eləmişdim. Bu rəngi idi. Üstüm boyadım. Belə. Produklarım çoxdan hazır idi. Sadəcə gözləyirdik. Tam gəlsin ki, Zvaniya bilirdik ki, gələcək. Amma bir ay çəkirdə gəlməyi. Bir ay gözlədik. Və pişirmək qismət oldu. Orxan, yəqin ki, bilənlər başa düşən düşər. Polis formasının paqonudur. Yəqin ki, uşa bildiniz. Çox soruşurduz. 2 ildir vlog çəkirəm. 2 ildir də hamı Orxan nə işləyir, Orxan nə işləyir soruşurdu. Nəhayət bu günləri hamı sualın cavabını tapacaq. Orxan polis işləyir, prosto özü istəmirdi. Amma böyünləri dedim, da deyək də. Uşa neçə idik? Bakıda 3 il olacaq. Vlog çəkirəm, bir ailə olmuşuq. Onun başa düşənlər düşüb. Bir dəfə el barmayaxana deyəndə çox adam başa düşdü. Bir-iki dəfə belə tutanlar tutubdu bəzi şeylərdə. Nəyəsə, belə bunu da açıqlamış oldum. Səhvindən sonra gedək. Sonra silah deyil, mato. Hala şeylərəsində? Mato, dubl 2. Kəs işləyir orda. Təbrik edir də səni, yaxşı. Kəsə bilərsin, tortu. General olasın. Kəsə bilərsin, general olasın. Çox qalmıyor, generala 2 etap qalmıyor. Onu papa dişləməlidir, sən yox ayaq. Ayaq bilir baba, papa. Papa da ki. Oy, maladis. Nə qaq? Mən bu arada kəsəm, sən özün. Sən bir kusə bir kəs. Buranı kim haqq kusə teyəcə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 yə
başka bir şey sergen diyor sen abi. Mastika değil, glazur da herhalde, sahama. Nerede de mastika da olabilir. Wow. Wow. Wow.
Kava hiçbir şey içeceğiz. Danilo'sunu içeceğiz. Danilo'sunu içeceğiz. Danilo'sunu içeceğiz. Kamera arkasında kimse deyir ki yemirəm. İçeceğiz, içeceğiz. Sonra bir adım onunla. Ya, böyle. Böyle ona yeğilməlidir. Yeğilməsə o günahdır. Ama bu geçerden sen yersin. Ben yemiyorum. Niye şeyler ki geçe geçe geçe? Ağır çalsın. İyi sesin. Ağır çalsın. Ön uzundan da anlamadım. Küsar çok senden. Küsar da küsar da ne olur. Boğaz. Gülsel. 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 O da sen. O da mı?